Bugün həm də tələbələr oxuduqları təhsil ocaqlarına üz tutublar, yataqxana ilə təminat isə onların əsas problemi olaraq qalır. Bu hal paytaxt Bakı ilə yanaşı bölgələrdə də özünü göstərir. Bu il evlərin kirayə haqqının artması isə tələbələrin işini bir qədər də çətinləşdirib, ətraflı Mingəçevirdən hazırlanan süjetdə. Arxa kadrlarda gördüyünüz bu bina Mingəçevir Dövlət Universitetinin yeganə yataqxanasının binasıdır. Bir müddət öncə məhz bu binada Mingəçevirdə məskunlaşan qaçqın və məcburi köçkünlər yaşayıb. Hazırda isə onlar yeni tikilən şəhərcəyə köçdüyündən bina təmirə bağlanıb. Məhz binanın bu durumda olması isə hazırda Mingəçevir Dövlət Universitetində təhsil alan tələbələrin kirayələrə üz tutmasına gətirib çıxarır. Mingəçevir Dövlət Universitetinin yataqxanası istifadədə olmadığından hazırda kirayə evdə qalmaq məcburiyyətindəki tələbələrdən biri də Gəncə şəhərində məcburi köçkün kimi məskunlaşan Kəlbəcər rayon sakini Əlvan Fəqanoğlu Rəhimlidir. 4-cü kurs tələbəsi olan Əlvan Rəhimli indi Mingəçevirdə kirayə evlərin qiyməti artdığından büdcəsinə uyğun mənzil tapmağın çətin olduğunu deyir. O bildirir ki, ötən il 3 nəfər tələbə yoldaşı ilə birlikdə yaşadıkları evə hər ay 200 manat kirayə pulu ödəyiblər. Bu il isə eyni şəraiti olan kirayə mənzil üçün aylıq təxminən 250-270 manat ödəməli olacaqlar. Kirayə tutacaqları evin 30-40 manat aralığındakı aylıq kommunal xərclərini də özləri verəcəklər. Bu isə onun ailə büdcəsinə mənfi təsir edir. Əlvan Rəhimli düşünür ki, yataqxanada qalmaq onun üçün daha sərfəli olar. Kirayədə qalmaq hər sözündən, yəni hər mənasından tələbələrimiz üçün yəqin ki, çox çətindir. Düşünürəm ki, yataqxanada qalsaq daha az pul xərcləyərdik. Kirayədə qalmaqdan bizə daha az gələrdi. Evdəkilərə çox xərc düşməmək üçün yataqxanalar olsa lap yaxşı olardı. Realtorlar isə bildirirlər ki, hazırda Mingəçevirdə kirayə evlərə ehtiyac çoxalıb. Buna görə də qiymət qalxıb. Keçən ilə baxanda bu il qıtlıqdır. Götürmək istəyənlər çoxdur, yəni ev tapılmaz. Bir otaqlı evləri verirlər 100-150 manada, 130 manada, iki otaqlı evləri 180-200 manada. Elə evlərimiz var ki, 300-350 manada kimi qalxır. Mingəçevir Dövlət Universitetindən isə bildirilir ki, yataqxananın təmiri üçün Təhsil Nazirliyinə müraciət olunub. Yaxın gələcəkdə təmir işlərinə başlanılması planlaşdırılır. Elmir Həsənov, Samir Mirzəliyev, Mingəçevir.